İyun 14 sentyabr tarixində Nizami rayon məhkəməsində Qiyas İbrahimovun vəkili Elçin Sadıqovun verdiyi şikayətə baxılmalı idi. Müstəntiqin məhkəməyə gəlməməsi səbəbindən məhkəmə təxirə salındı. Qeyd edək ki, mayın 12-sində Xətai rayon məhkəməsi Qiyas İbrahimov barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçib. O, Cinayət Məcəlləsinin 234.4.1 və 234.4.3 maddələri ilə, yəni əvvəlcədən əlbir olan bir qrup şəxsin satış məqsədi ilə külli miqdarda narkotik vasitə saxlama və gəzdirmə suçu ilə ittiham olunur. Daxili İşlər Nazirinin yaydığı məlumata görə, Qiyas İbrahimovdan 2,6 qram heroin, yaşadığı mənzilə baxış zamanı isə əlavə olaraq 1 kilo heroin aşkar edilərək götürülüb. Qiyas İbrahimovun yaşadığı evdə qanunsuz axtarış və götürmə aparılması ilə bağlı şikayətimizə baxılması 20 sentyabr 2016-cı il tarixi saat 11:30-a təxirə salındı. Təxirə salınmanın səbəbi odur ki, müstəntiq prosesi gəlməmişdi və ona görə məhkəmə bir həftəlik təxirə saldı prosesi, növbəti həftə olacaqdı.